Noyabrın 20-sində Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurası 2014-cü il Maliyyə Yardımı Müsabiqəsinin mövzularına həsr olunan ictimai müzakirə keçirildi. Müzakirədə qeyri-hökumət təşkilatlarının nümayəndələri, ziyalılar və media mənsubları iştirak edib. Tədbirdə Prezident yanında Qeyri-Hökumət Təşkilatlarına Dəstək Şurasının sədri Azər Quliyev qeyri-hökumət təşkilatlarının fəaliyyətindən söz açaraq deyib ki, hələ də qeyri-hökumət təşkilatlarının bəziləri sadəcə qrant almaq xatirinə layihə yazırlar. Hətta elə qeyri-hökumət təşkilatları var ki, yaranışın məqsədi, missiyası yalnız qrant almaqdır. Şura sədri onu da qeyd edib ki, şura yarandığı dövrdən tək qeyri-hökumət təşkilatlarına maliyyə yardımı ayırmır, təlimlər keçir, bacarıqların artırılmasına çalışır. Millət vəkili Azay Quliyev ötən mövsümdən başlayaraq layihələrin elektron qaydada qəbul edildiyini, ancaq bu sahədə də hələ problemlərin müşahidə olunduğunu, bir sıra qeyri-hökumət təşkilatlarının hələ də texniki prosedurları yerinə yetirməkdə çətinlik çəkdiyini diqqətə çatdırıb. Müzakirədə iştirak edən şəxslər qeyri-hökumət təşkilatlarının fəaliyyətindən danışıblar. Xalq mahnılarımız, xalq rəqslərimiz, bunlardan bir neçəsi mənim atama məxsus olan hal-hazırda xalq mahnıları davamında səslənən mahnılarımız ermənilər tərəfindən bənzədilmişdir. Mən istəyərdim ki, bu 2014-cü ildəki layihədə hansı şəxsi fondu olaraq Avropanın müxtəlif ölkələrində, yəni diğer ölkələrdəki orada erməni diasporları güclüdür. Orada bir ismi fond olaraq milli rəqslərimizi, xalq mahnılarımızı təmsil edərək göstərə bilər. Bu Azərbaycan məktəblərinin ümumiyyətlə təhsildə yeganə problem belə bilgilərin çatdırılmasıdır və bu cür məktəblərin sayı azdır, bunların sayını çoxaltmaq tədbirlərlə onların bilinçlərini başqa gənc məktəblərə tətbiq etmək, öyrətmək lazımdır. Çünki orta məktəb dərsliklərini qorxuyaraq, üstə girmədən belə mütəfəkkür olmaq mümkündür. Çünki dünyanın ərazisi dəyişmir, günəş qərbdən çıxmır, biz onların hamısını oxuyuruq. Amma günəş niyə qərbdən çıxmır? Bunu izah edən müəllim lazımdır. Çünki uşağın əmkəni yerində qalsın.